Nazirlər Komiteti yanında operativ qərargahın müvafiq qərarına əsasən artıq bugündən etibarən yerində xidmət yenidən bərpa olunur. Bəs görəsən restoran və kafelər hansı prinsiplər əsasında fəaliyyət göstərəcək? Sahibkarlar xəstəliyin yayılmaması üçün həm işçilər, həm də müştərilər üzərində pandemiya qaydalarına ciddi nəzarəti təmin etməlidir. Hər bir ictimai yaşayış müəssisəsində müştəri qəbulu 2 dəfə azaldılmalı, hər adam başına müəyyən edilən sahə isə 2 qat artırılmalıdır. Həmçinin qida qəbulu zallarında oturacaqların ara məsafəsi eyni masa arxasında 1 metrdən, masalar arası məsafə isə 2 metrdən az olmamalıdır. Gələn misafirlerimiz ilk önce kapıda maskesi olup olmadığını kontrol ediyoruz. Sonra vücut ısılarını kontrol ediyoruz ve içeriye dahil ediyoruz. İçeriye dahil ederken de masa aralarına ve oturma mesafelerine çok dikkat ediyoruz. Misafirlerimizde sadece bunlara dikkat ediyoruz ve her masada dezenfeksiyonlarımız var. Bunları da yine misafirlerimizi bilgilendiriyoruz. Oturduklarında kullanmalarını rica ediyoruz ve kullanıyorlar. Onun haricinde bütün çalışanlarımız elcek takıyorlar, maske takıyorlar ve kuralların hepsine riayet ediyorlar. Həmçinin kafe ve restoranlarda məhsulların, mətbəxtdə istifadə olunan əşya ve avadanlıqların istifadədən əvvəl təmizliyinə diqqət edilməli, yeməklərin hazırlanmasına düzgün əməl olmalıdır. Hal-hazırda monitorinqlərimiz, əməkdaşlarımız tərəfindən yerlərdə aparılır. Qeyd edeyim ki, ictimai yaşayış müəssisələri həmçinin bilməlidirlər ki, qeyd olunan qaydaların pozulması inzibati məsuliyyət yaradır. Belə ki, karantin rejimi qaydalarının pozulmasına görə İnzibati Xətalar Məcəlləsinin 211.1-ci maddəsinə əsasən vəzifəli şəxslər 4000 manatdan 5000 manata qədər, hüquqi şəxslər isə 5000 manatdan 11000 manata qədər cərimə sanksiyası nəzərdə tutulmuşdur. Qeyd edək ki, Nazirlər Kabinetinin qərarına əsasən ictimai yaşayış sahəsində fəaliyyət göstərən sahibkarlar koronavirusa qarşı qabaqlayıcı tədbirlərin təşkili, yoluxma hallarının effektiv idarə edilməsi, interaktiv məlumat mübadiləsi üçün ictimai yaşayış obyektlərinə nəzarət üzrə məsul şəxs təyin etməli və həmin şəxs haqqında müvafiq məlumatları agentliyə təqdim etmədilər. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyindən verilən məlumata görə, epidemiya dövründə ictimai yaşayış sektorunda müəyyən edilən qaydalara əməl edilməsi, o cümlədən məsul şəxsin müəyyən edilərək müvafiq məlumatların aktaya təqdim edilməsinə monitorinqlər zamanı ciddi nəzarət ediləcək. Monitorinqlər zamanı məsul şəxsin təyin olunmaması aşkarlanarsa, həmin müəssisələrin fəaliyyətləri məhdudlaşdırılacaq və inzibati cəza tədbirləri görüləcək.